Mənim ismim Ezvik. Mən bir ay davamında DAT Hukuk Mərkəzində arxitektura və dizayn kursunda hukuk yatırmam. Hazırda okuslarımız dizayn planlarını çıxış boyunca bar yatır. Mən arxitektura dizayn kursuna gəlişimə səbəb, arxitekturanı yönəlməyə tələşmə səbəb bunda mənim ağam şu arxitektura dizayn yönəlməsini bitirgən, hazırda şu Ürgən şəhərində Kolizey House-da iş yürütədi. Hazırda mən özüm Ürgənc Dövlət Universiteti arxitektura yönəlməsində ikinci kurs tələbəsiyəm. Mən belə gəlgənim də arxitekturada düşüncəm müncə yaxşı məsələdə hazırda bir ay davamında bizə dizaynı, polini, şiferindən tutub fasadına da qəmmə nəfsəsini ürgəndik. DAT Oku mərkəzində şu klay tərəfləri həmmə okuçular kompüter bilən təminləngən şu yukarı atmosferada təyarlanadı. Güçlü ustazlar var. Mən şu bir də ürgəngən bir ay davamındakı bilimlərim bilən özümü şəxsi üyümü bir dəki şu ürgəngənlərimdən faydalanıb üzümü, üyümü dizaynını çizdim. Bu üyünü çizdim da şu AutoCAD proqramasından faydalandım. Mən şu özümü 5 ildən keyin pula haqlasa arxitekturada şu güclü Xarəzmdə arxitektur olub şu özümün şəxsi firmamı açış niyyətim var. Şu arxitektura dizayn kursuna qızıqad onlara gəlib şu yerdə bilim alıb mükəmməl arxitektur buluşlarını təfsir etərədim.